heç kimə boşuna əl açmaz. Bir insan sənə əl açırsa, millət vəkili olaraq, məmur olaraq, vətəndaş olaraq, ziyalı olaraq, siyasətçi olaraq, partiya sədri olaraq düşünməlisən, cavabını tapmalısan. Bu insan nədən bu vəziyyətə düşüb? Bunun bu vəziyyətə düşmə səbəbləri nədən ibarətdir? Bax, birinci növbədə millət vəkili pul kəsmir deməkdən əvvəl millət vəkili deməlidir. Bunun səbəbi nədir? Onu parlamentdə qaldırmalıdır, onu ictimai müzakirəyə çıxarmalıdır, onu seçici ilə müzakirə etməlidir və o problemlərin kim və insanı o vəziyyətə salıb ki, getsin, kiməsə ağız açsın, işləməsin, başqa ümid olmasın və s. onun səbəbini parlamentdə müzakirəyə çıxarırsın. Amma məndən pul istədilər, filan etdilər və s. kimi məsələləri o ən sonuncudur. Sizcə kim dilənçiliyi vərdişə çevirə və yaxud da peşəyə çevirə bilər ki?